Naxçıvan Qarnizonu qoşunlarının 2021-ci tədris ilində uzlaşma planına əsasən komanda qərargah təlimi keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə təlimdə Naxçıvan Qarnizonu qoşunları müxtəlif döyüşə hazır olma dərəcələrinə gətirilib. Birləşmə və hissələr həyəcan siqnalı ilə qaldırılaraq təlim rayonuna çıxarılıb. Müxtəlif dərəcəli döyüşə hazır olma vəziyyətinə gətirilmə zamanı şəxsi heyətin tapşırıqları operativ yerinə yetirməsi məşq etdirilib. Təlimin sonuncu mərhələsində birləşmə və hissələrin fəaliyyəti, qərarların və hesablamaların reallığı Naxçıvan Qarnizonunun simulyasiya mərkəzində kompüterlər vasitəsilə qiymətləndirilib. Komandir heyətinin yaranmış taktiki şəraitə uyğun qısa müddətdə qərar qəbul edib yuxarı qərargaha məruz etməsi, tabelikdə olanlara çatdırması, döyüşün təşkili üzrə bacarıq və vərdişlərin təkmilləşdirilməsi məqsədi ilə kompüterlər üzərində məşqlər keçirilib. Təlimin yekununda icra olunmuş fəaliyyətlərin təhlili aparılan zaman qarşıya qoyulmuş məqsədlərə nail olduğu bildirilib. Təlimə cəlb olunan birləşmə və hissələrin, komandir və qərargahlarının fəaliyyətləri qarnizonun koordinasiya qrupu tərəfindən qiymətləndirilərək aşkar edilən nöqsanların aradan qaldırılması istiqamətində verilmiş tapşırıqlar birləşmə və hissə komandirləri ilə dəqiqləşdirilib. Kamil Əmirli, Baku TV.